bu halkın her zaferi. Kademin değen yerde sehralarda gül açır. Gülistan'a çevrilir yurdun kendi şehri. Güneş doğur ele bir harda çekilir adın. Dosta fəxarət gəlir, gözü kör olur yadın. Əziz tamaşaçılarımız, xoş gördük sizin hər birinizi, mənim əzizlərim. Həqiqətən də bu dahi şəxsiyyətin, ulu öndərin hər dəfə adı dilimizə gələndə onun bizim üçün, hər bir azərbaycanlı üçün miras qoyub getdiyi, əmanət etdiyi müstəqil ölkəmiz, Azərbaycanımız göz önünə gəlir. Bəli, o dahi şəxsiyyət bütün ömrünü, bütün həyatını məhz Azərbaycan xalqının birliyi üçün, dövlətimiz üçün, dövlətçiliyimiz üçün, bu xalqın bir olması və dövlətini qurub yaratmağına həsr olundu. O Azərbaycanı yenidən bərpa etdi. O yox olmaq təhlükəsi ilə üz-üzə qalmış Azərbaycanımızı yenidən müstəqil edib, üç rəngli bayrağımızla yenidən bizə, azərbaycanlılara qaytardı. Bəli, onun əziz xatirəsi zaman durduqca duracaq. Nə qədər ki xalqımız, nə qədər ki dövlətimiz, Azərbaycanımız var olacaq, Ulu Öndər Heydər Əliyevin də adı əbədi olaraq yaşayacaq. Və bugün biz azərbaycanlılar həqiqətən xoşbəxt bir xalqıq, xoşbəxt bir millətik ki, onun bizə əmanət qoyub getdiyi bu xalqın rəhbəri olaraq cənab prezidentimiz, ali baş komandanımız İlham Əliyev var. Bəli, Ulu Öndərin bütün bu əmanətlərini öz çiynində fədakarlıqla daşıyan bir oğul. Sözün əsl mənasında oğul. Biz xalq olaraq bu milləti, bu dövləti, bu xalqı yaşatmaq üçün ali baş komandanımızın, müzəffər ordumuzun ali baş komandanının, cənab prezidentin ətrafında sıx birləşməliyik. Bəli, bugündən sonra bütün dünyanın gözü bizdədir. Çünki biz elə bir qələbə yaşadıq ki, bütün dünyaya xalq olaraq, millət olaraq adımızı elə sübut etdik ki, bundan sonra bizim hər birimizin vətəndaş olaraq çox böyük məsuliyyətimiz var. Hansı peşədə, hansı sənətdə olursaq olaq, Azərbaycan uğruna iş görməliyik, addım atmalıyıq ki, bu xalq, bu dövlət yaşasın. Çünki bu xalq, bu dövlət bizə Ulu Öndərin əmanətidir. Biz də, əziz tamaşaçılarımız, bu gözəl gündə, bu özəl gündə sizin hər birinizi Kanal S ailəsi olaraq ekran başına dəvət edirik. Bugün bizim sizlərə təqdim etdiyimiz bu gözəl balalar Ulu Öndərin nəvələri, nəticələridir. Azərbaycanın gələcəkləridir. Onların gələcəkdə necə gözəl bir Azərbaycan vətəndaşı olması üçün biz də media işçiləri olaraq, televiziya kanalı olaraq əlimizdən gələni əsirgəmirik. Münsiflər heyəti də bizimlə bərabərdir. Gəlin onları ürəkdən alqışlayaq. Və Kanal S-də yayınlanan istedadlar yarışı olan Solostarın bugün də çıxış edəcək iştirakçılarına uğur diləyək. Onların uğuru bol olsun. Nə qədər ki, bu balaların uğuru bol olacaq, biz azərbaycanlılar olaraq sevinəcəyik. Dəyərli münsiflər heyəti, bir daha söyləyirəm, xoş gəlmişsiniz bu gözəl gündə. Bilirəm ki, proqramımız çox gözəl keçəcək və ilk olaraq bizim istedadlılarımız, sizin üçün əziz tamaşaçılarımız gözəl bir ifa gəlir onlardan. Yaşa mənim xalqım!
istəyirəm. Hər biriniz özünüzü təqdim edirsiniz, SMS nömrələrinizi deyirsiniz. Buyurun. Kimdən başlayaq? Mirhidayət, səndən başlayaq, oğlum. Mən Kazman Mirhidayət Mirsahibovlu. Bütün Siyəzən xalqından, Dağlı cəmaatından səs istəyirəm. Nömrəm 5-dir. Bir səs üçün 86-101-ə, 10 səs üçün 86-110-a, 20 səs üçün 86-120-yə SMS göndər. Buyur. Vaxt itirməyin, buyurun. Mən Cəfərov Mətin. SMS kodum 6-dır. Mən buradan Ağcabədi rayonundan, Qaradolaq kəndindən səs istəyirəm. Bütün Azərbaycan bəli, xalqından səs istəyirəm. Səslərinizi əsirgəm. Əla. Buyur Aysun. Mən Məmmədov Aysun, Anar qızı. Kod nömrəm 10-dur. Ağdaş rayonundan səs gözləyirəm. Gözəl. Buyur, Nadir. Mən Nadir Qasımzadə Sənan oğlu. Mən Laçınlılardan, Ağdamlılardan, Qarabağlılardan, Azərbaycan xalqından səs gözləyirəm. Kodum 4-dür. Əla. Buyur Ümid. Mən Ümid Nəbizadə Ramiz oğlu. Sumqayıt şəhəri. Aha. Sumqayıt şəhəri. Gəl aşağı edək mikrofonu. Ay, sağ ol. Buyur. Deyim mi? Deyim. Sumqayıtda Qubadlı sahili musiqi məktəbində təsir alıram. Sevər müəlliməmə təşəkkürümü bildirirəm. Direktorumuza təşəkkürümü bildirirəm. Bütün şagirdlərə, müəllimələrə təşəkkürümü bildirirəm. Mənə səs göndərirlər. Və 16 saylı məktəbim, oxuduğum yer, direktorumuz Sevim müəllimə, sinif rəhbərimiz Gülbəniz müəllimə, onlar da mənə dəstək olurlar, çox sağ olsunlar. Mənim də kodum 9-dur. Bir səs göndərmək üçün 86-101-ə, 10 səs göndərmək üçün 86-110-a, 20 səs göndərmək üçün 86-120-yə. Əla. Təşəkkür. Qısa bir aradan sonra rəis tamaşaçılarımız birlikdəyik. Kanal S-də Solo Star istedadlar yarışı başladı. Öz məharətlərini, öz istedadlarını nümayiş etdirirlər. İstedadına güvənən 16 nəfərin birincilik uğrunda yarışı. Münsiflərin rəyi. Hörmətli əziz xalqımız bu gözəl balalara səs versin. Gərgin anlar yaşanan yarışın sonunda qalibi təyin etməyə kömək olacaq. Ən əsası, sizin fikriniz, sizin verəcəyiniz səs kimin solo star olduğuna qərar verəcək. Və davam edirik. Əziz tamaşaçılarımız, diqqətinizə çatdırım ki, bugün bizim münsiflər heyətini salamladıq. Amma bizim dəyərli qonaqlarımız da var. Fəxri qonaqlarımız da gəlin sizinlə bərabər salamlayaq. Bugün Zahid müəllim, Zahid Qubadlı bizimlədir. Fəxri qonağımız olaraq hoş gəlmişsiniz. Əziz tamaşaçılarımız, bugün Arif Əlizadə qonağımızdır. Tarix üzrə fəlsəfə doktoru. Arif müəllim, xoş gəlmiş proqramımıza, xoş gördük sizi. Və bugün bizim sevimli aktyorumuz, seriallardan sevdiyimiz Fərid Talıbov bizimlə bərabərdir. Xoş gəlmişsiniz, hər biriniz. Və sözsüz ki, bizim dəyərli sənətkarlarımız Rafiq müəllim, bizim dəyərli sənətkarımız Əli müəllim. Allah sizi əskik etməsin. Və ən əsası odur ki, bütün muğamları, təsnifləri, mahnıları öyrədən bizə kimdir? Müəllimimiz. Müəllimlərimiz. O müəllimlərdən biri də Şahid müəllimdir. Eşq olsun sizə. Və mənim əzizlərim, musiqiçilərimizi ürəkdən alqışlayın. Kamil müəllim başda olmaqla bütün musiqiçilərimizə dərin təşəkkürümüzü bildiririk və bu arada bizim bir salamımız da var. O salamımızı da çatdırmaq istəyirəm. Xüsusi olaraq Vüsal müəllimi buradan salamlayırıq. Cavad müəllim, sizin adınızdan salamlayaq. Vüsal müəllim, Cəbrail Şəhər Uşaq Musiqi Məktəbinin direktorudur. Ümumilikdə Musiqi Məktəbinin bütün kollektivini buradan salamlayırıq sizin adınızdan. Qəhrəman bəy, hazırıq. Buyurun. Thank you.
Bedenim diri oldukça libasım budur ölsem kefenim canı canan dilemiş vermemey olmaz ben izah eyleyelim ol ne senindir ne meyyem Şehd ile bin şövkünden Nola zembur evine Benzese beytül hezenim Eşk-i sergeçtes yem seyri siriş içre yereyim Bir hübabem ki Hevadan doludur pirehani Tok zencir cinun daireyi devlette Nere var ki meryondan çıkara zeyf biteni Bülbülü gemze deyen bağı baharım sensen Dehani qəddiri xüngün çəvi sərvi səməni Edəməm tərki fizoli sərköyün yarın Vətənimdir, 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 vətənim Ay əman, əman, əman Yaraman aman aman ah yar hey ey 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 Atlandım keşkim daştan gel gel ayman Örpeyim uçtu baştan gel gel ayman Mehebbet yok Yok. Kodluğun
börnə 2-0 qoyuram, 100 verirəm sənə. Halaldır. Allah rəhmət eləsin Şahmalı Kürdoğluya. Bəli. Onun nəfəsləri ilə və Füzuli qəzəli ilə siz öz sözünüzü dediniz. Təşəkkür. Bizi tərpətdin. Sağ ol. Təşəkkür. Təşəkkürümüzü bildiririk. Diqqətinizə çatdırım ki, hörmətli bizim iştirakçılarımız bugün bizim proqramımızın sonuna yaxın iştirakçılarımızdan bir nəfər bizim yarışımızı tərk edəcək. O yüzdən SMS-lərinizi bol edin və mən son yerlərdə olan 5 nəfərin adını açıqlayacağım. Sonuncu yerləri bölüşən 5 nəfərimiz. Mətin Cəfərov. Aysun Məmmədova. Nihat Kərimli. Ömər Məmmədov. Nüsrət Gülməmmətli. 5 nəfərimizin adını açıqladım, əziz tamaşaçılarımız. Və diqqətinizə çatdırım, hörmətli iştirakçılarımız. Qəhrəman bəy, 5 dəqiqə ifa etdiniz. 3 dəqiqədən artıq ifa etməyək. Hamıya eyni qaydada çox xahiş edirəm. Və ikinci bizim iştirakçımız Ümid gəlir. Ümiddən gözəl bir ifa istəyirik. Ümid Nəbizadə. Ümid, sənin SMS nömrən neçədir, balam? Mikrofon. 9. Ümidin SMS nömrəsi 9. Ümid üçün səs vermək istəyənlər yaxşıdır. Ümid üçün səs vermək istəyənlər 9 yazıb 1 səs üçün 86-101-ə, 9 yazıb 10 səs üçün 86-110-a və 20 səs üçün yenə Ümidə səs vermək istəyənlər 9 yazıb 86-120-yə göndərsinlər. Buyur Ümid.
mənim gözəl balam. Mənimkilər onluqdur da, onluqdur. Əla. Ona görə bu onluğu qoymuşam, burası mənə onluq lazımdır. Şahik bəlim necədir? Çox gözəl, çox gözəl. Mən əvvələ böyük dəyərli sənətkarlarımızı salamlayıram və tamaşaçıları salamlayıram. Eyni zamanda deyim ki, Nurayənə xanım, bu uşaqlar günü-gündən biri-birilərinə, yəni öz iddiaları ilə gəlirlər, bəli, bəli. Sözün açığı. Bugün Ümid xanəndə kimi oxudu. Bəh, alqışlayıcı mıdır? Çox sevindirir və özündə bir, mən onda bir ustalıq sanki belə hiss elədim. Çox təmkinlə, çox belə səbirlə özün sərbəst səhnədə, ucaq alışıqlar demək olar ki, bunlar hamısı səhniyə, bir, sanki bir balaca bir xanəndə oxuyurdu. Çox, çox gözəl. Gözəl. Mən çox də on verirəm ona. Çox gözəl. Allah özünü qorusun, səsini qoru. Gözəl, deyil mi? Amma kaş ki, orada bir dənə seygah ifa edərdin, o seygah yerində. Gələcəkdə eləyər. Gələn həftələrdə müəllimə deyərsən, onu sənə örgü edər. Mütləq, mütləq onu da ifa edir. Heydər, gəl. Gəl görün mənim balam, yaraşıqlılar. Hamısı bir-birindən yaraşır. Bir onlara baxın, görün necə yaraşıqlıdırlar. Hamısı səhniyə yaraşan, hamısı gözəl görünüşlü. Allah sizləri qorusun. Siz Azərbaycanın gələcəklərisiniz. Və bizim heydərimizin SMS nömrəsi neçədir? 2. 2. 2 yazırıq Zahid müəllim. 2 yazırıq. 1 səs üçün 86 101 10 səs üçün 86 110 20 səs üçün 86 120. 20 yaxşıdır da, hə? Bəli. Bəli, 20 yaxşıdır. Bəli. Haycan, de. Bircə dəqiqə desin sözünü, sonra reklam fasiləsinə ayrılaq. Var mı vaxtımız? De. Bir söz var idi. Bakı verəcəkdir, qaşı dağlılardır. Həm bakılılardan söz gözləyirəm, həm də dağlılardan. Zalim, can! Şumak görcəsindən. Əla, əla. Reklamdan sonra oxuyacaqsan. Əla. Sevmirəm ora qışı, sevmirəm ora qışı.
birisi kimindi? Öyrənməmişik. Qoy paskaza seyirəm, keçdim ben. Arif'im deyip. Arif kim diyor, Arif'im deyil. Xosrov Fərəcov, qoy danışaq da, yaxşı. Xosrov Fərəcovundur. Arif oxur da birinci. Birinci oxumayıb, birinci Sədi Məmmədov oxuyub. Qoyun bildiyimizi deyək də. Məkanı cənnət olsun. Qoymursunuz axı bir şey. İkinci musiqisi Xosrov Fərəcovundur. Xosrov Fərəcov Şur ansamblının 57-ci ildən yaradıcısı olubdur. İlk dəfə də bunu oxuyan Sədi Məmmədov. Ruhu şad olsun. Allah ona rəhmət eləsin. Qoyun uşaqların hamısı bilsin də bunları. Yəni müəllimləri də bilsinlər ki, o uşaqların hamısına öyrətsinlər. Musiqisi Xosrov Fərəcovundur. İlk dəfə onu oxuyan da Sədi Məmmədov olub. Biz də onu Şur ansamblı ilə burada Bakıda ASTV 1 idi onda. Bu qədər kanal yox idi. ASTV 1-də çalıb oxutmuşuq Sədi Məmmədov. Çox gözəl, Allah çox gözəl. Əla. Çox sağ ol. Mən doğrudan da təsadüfən səhvlər eləyirəm. Bu səfər mənim keç günahımdan. Mən bunu bilmirəm. Səhv deməyək, əli mənim. Səhv, biraz səbirsizsən. Yox, heç də anam mənə eləntir. Əli mənim, əli mənim, gəlin etiraf edək ki, COVID-19-a yoluxduğumuza görə hamımızın yaddaşımızda problem yaxdır. Yox, məndə problem, bu səhvdə problem yoxdur. Bunu mən Arifin ifasında eşitmişəm, babayım. Yox, Arif oxuyubdur. Yox, çox gözəl oxuyub Arif. Çox olduqca. Sədi mənim dostum olub, toyundur mən oxumuşam. Ümumiyyətlə, Qarabağ Ağdamlılarda zəif oxuyan mən əli görməmişəm. Heç görməyəcəm. Əla, Zahid Vəlim. Mən nə xoşuma gəldi. Bəli. Nurhan xanım, biz deyirik ki, müğənnilərdə o hiss eləmək mahnını, musiqini sözü ilə yaşamaq, sözü ilə var. İlk də söz, o sözlərlə yaşayırdı. Mən musiqinə sözü birləşdirirdi və orada bağlayırdı müğənni, o şairin sözü, bəstəkarın fikir musiqisini. Yəni demək istəyirəm ki, sən o qədər obrazla xarakterik oxudun ki, özün də yaşadın. Mən bilmirəm, səni öpünmək yoxsa tez olar. O birisi verilişlərdə inşallah. Kimdən danışırlar? Veriliş qutarandan sonra hamısını bir-bir öpəcəyik. İnşallah. Bəli, veriliş qutarandan sonra bir-bir öpəcəyik. Müvəffəqiyyətlər olun sənə. Hamıdan çox mən öpəcəm sizi. Belə, Zəfərə keçid alırıq, amma bu arada mən sizin də fikrinizi biləcəm Zəfərdən sonra. Oldu mu? Buyur. Zəfər gəlsin, görüm. Zəfər, nömrəmiz neçədir? SMS nömrəmiz? Yazırsınız mənim əzizlərim. Zəfər üçün səs göndərirsiniz. Bir səs üçün 86-101-ə, 10 səs üçün 86-110-a və 20 səs üçün 86-120-yə. Bu arada əziz tamaşaçılarımız, mən proqramımızın sponsorlarına da təşəkkür etmək istəyirəm. Xüsusi olaraq VIP Milan Hospitalda diqqətinizə çatdırım ki, çox gözəl bir fizioterapiya şöbəsi var. Unikal aparatlar var ki, bütün bədəndə olan ağrıları anındaca yox edir. Kiçik bir sujetimiz var, gəlin izləyək. Xəstənin baş nahiyəsində həmin bu aparat qoyularaq yüksək intensivli maqnit dalğalar göndərilir və bu maqnit dalğalarının müəyyən bir frekansların nəticəsində bir çox xəstəliklər müalicə edilmiş oluruq. Bunlara məsəl üçün beyin qan dövranının kəskin pozğunluqları, depresiyalar, panik ataklar, obsesiv-kompulsiv pozuntular və yaxud da insult xəstələri, bu tipli mümkənlə beyin problemləri ilə yanaşan xəstələrin bir çoxunda çox yüksək nəticələr əldə etmiş oluruq.
unudar kədəri, unudar qəmi hər kim ki qoynunda gəzə bol salır. Quş kimi göylərdə uçmaq istərəm, sən görünən zaman gözə bol salır. Nərman gəzif, cəhalət düşmanı bir insan gəzif. Vurğun düzlərindən bənövşə üzüb bir xəbər ver, ondan bizə borç alır. Şu yollardan izlər itsə də, izlərin üstündə güllər bitsə də. Abbas diyar aylar illər ötsə də, hər zaman təzəsən təzə borç alır. Hər zaman təzəsən təzə borç alır. Əla, ürəkdən alqışlayın səfəri. Hətta Tamaradan belə. Zəfər, Mahal babaya bir salam göndərək mi? Mahal babana salam göndər. Borçalıya, Mahal babaya salamlarımızı göndər. Buradan, baxır mı bizə? Bəli, bəli. Baxır, baxır. Buyur. Buradan Mahal babaya ateşli salamlarımı göndərək. Tamaraya. Samaradan Mahal babaya salamlar. Baxır! İlk öncə hər birinizi salamlayıram. Mən Qasımov Zəfər, kod nömrəm 12-dir. Mən burdan Nurani xanıma əgər icazə versəz bir babalarımı salamlayayım. Borçalıdan bizi izləyirlər. Salamla, salamla. Mən burdan ilk öncə Tofiq babamı salamlayıram. Rafiq babamı salamlayıram. Bədəl babamı salamlayıram. İsmail babamı, Allahverdi babamı və Əhməd babamı salamlayıram. Mənə burdan Burdan Kanal isə baxırlar, Borçaldan mənə də dəstəkdilər, çox sağ olsunlar. Əla, gözəl ifalarınla uğur olsun sənə. Belə, Nihat buyursun. Nihat, SMS nömrən neçədir? Zahid müəllim, fikirlərinizi almaq istəyirəm, dəyərli insan. Nihat hazırlaşana qədər, buyurun, zəhmət olmasa. Uşqolanı bir oxumuşum. Buyurun. Müəllimi çoğunudur, çoğun. Tarçalar, çoğunlardır. Güzel, gülündür. Gülüm alacaq vaxtında onu. Buyurun, Zahid müəllim, fikirlərinizi alaq. Ümit balamız bizim Qubatlıdandır. Onun müəllimi ilə mən uzun illər bir yerdə çalışmışıq, Sevər müəllimə. Çox həqiqətən gözəl bir pedaqoqdur. İcazə versəm. Bəli. Rafiq müəllim, Zahid müəllimə söz vermişik. Zahid müəllim danışır. Buyurun. Qeyd edeyim ki, yəni o Ümit balamız bizim Qubatlı torpağındandır. Bəli. Hə, onun müəlliməsi də Sevər müəllimə. Düz 88-ci ildən bu günə qədər biz Bəli. Yəni bir yerdə tədbirlərdə, toyda, hələ Qubatlı rayonunda olan baxlardan danışıram. Çox gözəl bir pedaqoqdur. Ümit balamızın da yəni o ədəbi ərkanı, səsi bayaq bundan qabaq söylədilər burdaşı münsiblər heyəti, dəyəri münsiblər heyəti ki, çox ədəbi ərkanlı onun səsi yerində, həm də çox şişə kimi səsi var. Qaldı ki, bizim nəvi Heydər balamız var. Heydər balamız əsl xanəndə kimi və onun eyni zamanda aktyorluğu, mahnı ilə yaşamağı oxudu. Çox gözəl bir, yəni mənə təsir bağışladı. İnanılam ki, hər ikisinin gələcəyi gözəl olacaq. Bizim Nihat balamız indi oxusun, qulağa sal ona. Gözəl. Gözəl, Əla Şeydər, növbəti ifadan sonra sizin fikirlərinizi alacağım Arif müəllim, oldu mu? Buyur Nihat. Müzik
SMS nömrəsi 13. Kərimli Nihat. SMS nömrəsi 13. Nihat. Nihat neçə yaşında? Gözəl oxuyur. 14. Amma onu bir ton, yəni midə çaldı. R-də çalsa daha sərbəst oxuya bilərdi. Səsə, səsin dəyişir. Hə, səsinin dəyişən vaxtı. O mənada deyirəm ki, hər birinizə aiddir bu söz. Səsinizi qorumaq üçün çalışın. Zil yerlərdə səsinizi yormayın. Haradasa bir ton səsinizdə zapas ehtiyat yeri saxlayın. Təşəkkürümüzü bildiririk və diqqətinizi çatdırırım ki, çox az vaxtımız var. Buyur əli mənim, qısa olaraq fikrinizi söyləyin. Nurana xanım, mən istərdim ki, musiqiçilərə bir alqışlar gəlsin. Eşk olsun. Bütün hamısına aiddir. Başda da mənim dostum, əzizimiz. Cavad bəy. Cavad. Yəni ki, nə demək istəyirəm ikinci sözüm? Bax, oğlum, Rafiqi mənim dedi, mən də o sözü təkrar eləmək istəmirəm. Sən də səsi cılovlaya bilmirsən. Qaçır deyənir, qaçır deyənir. O yaş ayətliyilə, mən olaraq başa düşürəm. Ona görə reyədə oxusa daha... Amma tamamilə doğru deyir ki, əlində olsun, səsi əlində döyür. Ya qışqıracaqsa, xaric dinləyəsən, nəsə olacaq ki... Bir yarım pərdə, bir pərdə, bəmə edirsən ki, onsuz zamanı başa düşürsən, gür səsin var. Fortepiyanını da bilirsən, hamısını bilirsən. Amma ki... Bunlara fikir ver, tanallığa, hansı kökdən başlamaq lazımdır. Yaxşı, öpürəm səni, 10 sənə də. Buyurun. Buyurun. Mən bir ekran arxasında əyləşib bizi izləyən tamaşaçılara salam göndərirəm. Əsasən də Beləqan rayonu Tatallar kəndindən bizi izləyən babam var. Adı Yusifdir. Allah ona can sağlığı versin. Çox sağ olsun. Bizə mənə səs göndərir, mənə dəstəkdir. Çox sağ olun, hər birinizə təşəkkür edirəm. Minnətdarlığımızı bildiririk. Bu arada əziz tamaşaçılarımız, sonuncu yerlərdə olan iştirakçılarımızın adlarını açıqlayıram. 5 nəfər adını açıqlayacağım. Bu 5 nəfər arasında sonuncu yerlərimiz dəyişir. Royal Heydərli, Mətin Cəfərov, Aysun Məmmədova, Elməddin Xanalizadə, Nüsrət Gülməmmədli və növbəti iştirakçımız Əlizadədir. Əlizadə buyursun və bugün əziz tamaşaçılarımız biz Solo Star İstedadlar yarışmasında iştirakçılarımızın biri ilə hələlik deyib sağollaşmalı olacaq. Və proqramımızın son dəqiqələrində biz o iştirakçımızın adını sizə açıqlayacaq. Əlizadə hazırıq. Əlizadənin SMS nömrəsi, əziz tamaşaçılarımız, 14-dür. Əlizadə buyur, vaxt itirməyək. Buyur. Thank you.
Əlizadənin SMS nömrəsi 14-dür, əziz tamaşaçılarımız. Sən yaş keçib devrin ücə keçibdi, səsin batmışdı. İndi yeni-yeni açılır. Səsinin o zadından mən bilirəm ki, yeni-yeni açılır. Birinci, ritmadan çıxırsan, ritmanı gözlə girən. İkinci, musiqi ilə mütləq sənin əlaqən olmalıdır. Bax, əyəq verəndə də musiqisiz əyəq verdin, çölləmə əyəq verdin. Bunları mən deməliyəm, borcum. Bəs başqa mahnı hazırlamışdın. Bəs şimdi başqa mahnı hazırlamışdın, dinləyicilər ona axır, ona baxmır. Bu tirmə şalı qoyub qaş gözü deyilsən sən. Bir də o kupleti din mənə. Hörmətli münsiflər, vaxtımız çox azdır. Tirmə şal var, nə 14 yaşında la? 14 yeganə diyor o mahnının adı. Mən dediklərimi yadında saxla. Tirmə şalı var başında, tirmə şal. Biz bəyəm o vaxt 14 yaşında qızı sevirdik. Onu bıraxır, onu bıraxır. Düz yanaşmırsın, zaman qulaq asıra. Tirmə şal var başında, tirmə şal var başında. Təşəkkür. Eybi yoxdur kipriyində qaşında. Bayatılardır bu. Elmətdin buyur. Hörmətli rejissorumuzdan xahiş edək, bizim vaxtımızı zəhmət olmasa söyləsin. Çünki proqramımızın sonuna çox az vaxtımız qalır. Elmətlinin ifasından həmən sonra bugün yarışımızı kim tərk edəcək, o iştirakçımızın adını açıqlayacaq. Elmətlin, buyur. Vaxt etmədən buyurun. Açmışsan xanəm oxuyanda. O desə ki, ay qız bu nə qaş ki, o qız qorxub qaçar. Onu o formada udara ilə demək olmaz. Onu sığallı de ki, o qız mənim sözümü sizin xeyrinizə danışıram. Ama onu deməsəm elə elə də gedərsiniz. Onu yumuşaq deyin ki, qızın heç olmasa meyli olsun fikrinə. Geç sözümü de. Təşəkkür. Elmətdin təşəkkür edirik. Elmətdinin SMS nömrəsi 16-dır. Sən sığal verin. Elmətdin, buyur. Oxumağı, eləncə çığırmağı, oxumağı oldu. Düz yanı. Belə, buyurun. Və əziz tamaşaçılarımız, Solo Star İstedadlar yarışının 16 nəfər iştirakçısından bugün ilk olaraq yarışımızı kim tərk edəcək, onun adını açıqlayacaq.
Heyecanlısınız. Heyecanlısınız. Hə? Heyecanlısınız. Açıqlayım. Adı deyim. Çox təəssüflə. Çox təəssüflə deyəcəm. Heç istəməzdim. Bizim aramızdan ayrılsın. Nüsrət Gülməmmədli. Nüsrəti ürəkdən alqışlayaq. Nüsrətin çox gözəl ifaları vardı və Nüsrət ilk gün bizim yarışımıza necə gəlmişdi, bax, onu izləyəcəyik. İstedadların yarışı Solo Star. Mən Gülməmmədov Nüsrət Fərhəd oğlu, 13 yaşım var. Sumqayı şəhəri Təfəkkür Liseyində təhsil alıram. Buradan ustadım Anar Latınlı və bütün Azərbaycan xalqını salamlar. Ki, hə, Əli müəllim, 50%, 60% belə yaxşı idi, amma tam ilk dəfə indi başa düşüləndir ki, sənin ilk çıxışındır da bu günkü, bu müsabiqə boyunca ilk çıxışındır. Yəni, gələn həftələrdən çalışmaq lazımdır. İstedadların yarışı Solo Star. Və bizimlə bu bir neçə günü bərabər olan Nüsrət doğrudan da çox gözəl ifaları ilə bizim hər birimizi sevindirdi və ilk gündən mən bütün iştirakçılarımızın diqqətinə çatdırmışam ki, bu bir yarışdır, bu sizin həyatınızda bir dönəmdir, heç nə bitmir, tükənmir, qurtarmır, əksinə, bugündən sonra daha da şövqlə, həvəslə çalışmaq lazımdır. Buyurun, buyurun, sizin fikirlərinizi almaq istəyirəm. Buyurun, Əli müəllim, ilk gündən Nüsrəti görmüşsünüz. Bax, mən neçə vaxtı biz bu yarışmanın ekspertləri əyləşmişik və hər gündə, hər yarışmadan yarışmaya, bugün mən biraz məhətəl qalmışam, gözsüzcə heç nə danışmıram. Biz siz niyə? Siz məni qanı eləyiniz soxmağınızla. Artıq məni qanı elədiyinizə görə danışmıram. Nə danışım? Nə tərifliyə bilmirəm? Nə də? Tənqidə heç nə demirəm, susmuşam. Biz siz niyə? Təşəkkür. Öpürəm sizi, belə saxlayın. Əla, əla, Nüsrət. Canı belə saxla. Bəli, Nüsrət, buyur. Nüsrətlə bərabər mən də istəyirəm ki, Nüsrətə səs verən bütün onun izləyicilərini, dinləyicilərinə təşəkkürümü bildirəm. Nüsrət, buyur. Mən burada müsiflə heyətinə təşəkkür edirəm. Əzəb eləyirsən. Saz havaları ilə Nüsrət səni hər zaman Kanal S ailəsi olaraq burada studiyamızda gözləyirik. Gözəl ifalarınla bundan sonra gəlirsən, sən artıq oldun bizim balamız. Kanal S-in artıq bir övladına çevrildin. Gözəl saz havaları ilə Nüsrəti nə edirik burada? Gözləyirik. Alqışlarınızla Nüsrəti yola salırıq. Yolun açıq olsun, uğurlar. Və diqqətinizə çatdırım ki, əziz tamaşaçılarımız, gələn həftədən etibarən, daha doğrusu bu həftədən artıq biz başladıq yarışmamıza ələnmələrin getməyinə və gələn həftənin yenə son günü, 5-ci günü bizim yarışımızı növbəti iştirakçımız tərk edəcək. Ona görə
gözəl şəkildə çalışmalarınıza davam edirsiniz və münsifləri sevindirirsiniz, tamaşaçıların isə heyran edirsiniz. Bugün bizim dəyərli qonaqlarımız da vardı. Mən Arif müəllimin fikrini almaq istəyirəm. Arif müəllim necə təsir bağışladı sizə? Mikrofonu zəhmət olmasa ötürün, zəhmət olmasa Rafiq müəllim. Arif müəllim necə? Uşaqların ifası mənə çox zövq verdi. Düzdür, bu münsiflər heyətinin, peşəkar münsiflər heyətinin tərkibinin qarşısında danışmaq biraz məsuliyyət tələb eləyir. Amma mən özüm bir alim olaraq, yəni bir musiqi həvəskarı olaraq bu uşaqların səsindən zövq aldım. Amma bir-iki tənqidi fikrimdə deyim. Aha, qısa görsən, olaraq deyin. Bəli, bəli, o atalar deyir ki, güldürən yanda oturmayın, həmişə ağladanın yanda oturun. Yaxşı fikir. Yəni, məsələn, bəyəqləri uzun oğlan Rafiq müəllim də elə söhbət elədi. Boğazda boğazını gücə çalır və artıq səslər bıraxır boğazı. Ona görə birisi, musiqi ilə yaşamaq lazımdır. Çox doğru. Təşəkkür edirik. Açığı... Təşəkkür fikirlərinizə görə. Sözlə musiqinin dialektiv vəhdəti olmalıdır. Yəni, insan, Ziyanəb xanlarova deyir ki, oxuduğum mahnılar mənim öz xoşuma gəlmirsə, deməli, heç kimi xoşuna gəlməz o. Tamamilə doğru. İnsan musiqinin içində yaşayır. Təşəkkür edirəm. Minnətdaram. Çox sağ olun. Hər birinizə uğurlar diləyirəm və gözəl istirahət günlərindən istifadə edin. Dincəlin və həftənin ilk günü yenidən əziz tamaşaçılarımız Solo Star'da sizi eyni saatda burada gözləyirik.